Salam əziz dostlar, növbəti videoda xoş gördük sizi. Bugün de daha bir maraqlı mövzu ilə sizin görüşünüzə gəlmişik. Bugün sizə insan orqanizmində olan sinir mərkəzlərlə danışacağım. İnsanın mərkəzi sinir sistemi beyindən əlavə insanın bədənində 7 sinir mərkəzi var ki, bu 7 sinir mərkəzi bütün sinirlərin ümumi olaraq daha çox mərkəzləşmiş və idarə etməsində böyük rol oynayan sinir mərkəzləri. Bu sinir mərkəzləri hansılardır? Bu sinir mərkəzi bir ürək divarında olan sinir torudur, mədə divarında olan sinir torudur, sidik hissəsində olan sinir torudur və quşaqlarda və qoltuq altında olan limfa düyünləri dediyimiz sinir düyünləridir. Bax, bu sinir mərkəzləri insanın əsasən əsas 7 sinir mərkəzi olaraq adlanır. Və bu 7 sinir mərkəzi insanın həm orqanizmində xəstəlik və sağlıqla bağlı, həm də xarakterində çox böyük rol oynayır. Sinir mərkəzlərinin ümumiyyətlə funksiyaları deyək, yəni ürək divarındakı sinir mərkəzi, ürək divarında sinir toru, ürək divarında o əzələri açıb yumaraq, konkret olaraq qanı pompalayır, mədə divarındakı sinir toru isə açılıb yumaraq mədəyə düşən yeməyi həzm edir, sidik hissəsindəki sinir toru isə sinirin ifraz olunmasında rol oynayır. Limfa düyünlərində olansa aşağı və yuxarı ətrafların hərəkətliliyində birbaşa rol oynayır. Və bu sinir mərkəzlərinin konkret olaraq həm insanlarda müxtəlif fərqli dominantlıqları var. Məsələn, ürək mərkəzli insanlar da bərk əsəbləşdiklərində və stres keçirdiklərində ürəkləri bərk döyünür və ya ürək sancıları yaşayırlar. Və yaxud da çox bərk sarsıntı keçirdiklərində müəyyən mənada zərər birbaşa ürəyə dəyər. Mədə mərkəzli insanlarda isə əsasən bu insanlar bərk əsəbləşəndə, stres keçirdiklərində onlar da mədə spazmları yaşayırlar, mədə sancıları yaşayırlar və bərk sarsıntı keçirdiklərində qaytara bilirlər, çox zaman qaytarırlar. Sidik hissəsi mərkəzdə olan insanlarda isə bərk sarsıntı keçirdiklərində demiyor ki, ayaq yolunda keçirdirlər bərk sarsıntı, həyəcan keçirdikləri zaman. Limfa düyünləri mərkəzdə olan insanlar isə bərk sinir əsəb keçirdiklərində əl və ayaqları keyir, gücsüzləşir və o adamlar əl və ayaqlarını hərəkət elətdirə bilmirlər və daha halsız vəziyyətə yetişirlər. Sinir mərkəzlərinin də konkret olaraq dominantlığına görə xəstəliklər də əsasən. Məsələn, ürək mərkəzi insanlar da ürək və qan damar xəstəliklərində daha həssaslar və o xəstəliklərə qarşı daha müqavimətsizdirlər və o xəstəliklərə daha tez düşə bilirlər və çox zamanda o xəstəliklər onlarda xronika hala gəlir. Mədə mərkəzi insanlarda isə əsasən mədə və mədə bağırsaq xəstəlikləri və bu kimi xəstəliklər və şəkər kimi xəstəliklər onlarda daha çox olur. Sidik hissəsi mərkəzi insanlardan isə böyrəklər və ifrazat orqanları konkret olaraq daha həssas olurlar və o tip xəstəliklər o sidik hissəsi mərkəzdə olan insanlarda daha çox olurlar. Limfa düyünləri mərkəzdə olan insanlarda, yəni sinir mərkəzdə olan insanlarda isə konkret olaraq insult, iflic və müəyyən mənada müəyyən tiklərin olması daha çox görünən xəstəlikdir. Çünki onlarda əsasən ətraflar daha həssaslar və limfa düyünləri mərkəzi insanların əl-ayaqların əsməsi, Parkinson xəstəliyi kimi xəstəliklər onlarda daha çox olur. Xarakterə də birbaşa təsir göstərir sinir mərkəzləri. Məsələn, ürək mərkəzi insanlar daha romantik olurlar, daha onlar
romantizmə, mənəviyyata, daha çox açıq suallara meyilli olurlar, daha çox məsələlərdə fəlsəfi tərəflərinə baxmağa çalışırlar. Daha emosional olurlar belə deyək. Mədəni mərkəz insanlar daha realist olurlar, materialistdirlər və onlar üçün hər şey maddiyyat önəmlidir və maddiyyat ağırlıqlı olaraq həyat yaşayırlar. Sidik səs mərkəzdə olan insanlarsa daha şübhəçi, fleqmatikdirlər, yəni şübhəçidirlər, hər şeydə daha pesimist, daha negatif tərəfləri daha çox görməyə meyillidirlər. Limfa düyünləri mərkəzdə olan insanlar isə həyata daha yumoristik və daha məsuliyyətdən qaçaraq, daha belə şən, daha zarafatçı və həyata daha yüngül şəkildə baxmağa meyilli olurlar və o insanlar maksimum dərəcədə məsuliyyət götürməkdən qaçırlar və həddən artıq məsuliyyət götürməyə məcbur qaldıqları zamanda böyük sarsıntı keçirə bilərlər və bu onlar üçün çox ciddi bir şəkildə sinir yüklənməsi və sinir problemlərini gətirib çıxara bilər. Və bütün bu mərkəzlərin birbaşa xarakterə təsiri nəticəsində də adətən tiplər daha çox ortaya çıxırlar. Və bu tiplərdə, bayaq dediyim kimi, ürək mərkəzli insanlar, yaşıl xarakterli, mədə mərkəzli insanlar, daha çox mavi xarakterli, sidik-səs mərkəzli olan insanlar daha pesimist xarakterli insanlar olurlar və limfa düyünləri mərkəzdə olan insanlarsa daha konkret olaraq sarı xarakterli və həyata daha yumoristik və qeyri-ciddi baxan insanlar olurlar. Və nəticə itibarilə də bu da onların gələcəyinə, həyatlarına təsir göstərir. Və siz də öz sinir mərkəzinizdə, dominant mərkəzinizi daha çox nə qədər tez kəşf eləsəniz və xarakterinizin onun təsirini də nə qədər tez kəşf edib uyğunla araşdıra bilsəniz, özünüzlə bağlı bir çox suallara cavab tapmış olarsınız. Daha bir videonun sonuna gəldik və bu videonu da bəyənsəniz, kanalımıza abunə olmağı və dostlarınızla paylaşmağı unutmayın. Gələn videolarda görüşənə qədər sağlıqlı qalın.